gitmeden. Ensemble'ımızın bədii rəhbəri Nurlan Dumanoğlu bugün üzürlü səbəblərə görə iştirak edə bilmir. Gözəl xanım müğənnimiz Ruhəngiz xanım Məmmədli bugün bizimlədir. Bugünkü günü lentlərə alan, tarixlərə salan gözəl kameramanlarımıza mən dərin təşəkkürümü bildirirəm. Və bu gözəl günün aparıcısı mən Tahir Şəmkirli Hüseydəvəyəm. İndi isə söz musiqinindir Ruhəngiz xanım. Gözəl bir musiqi ilə qonaqlarımızı tezləyə bilirəm.